Hoş gördük değerli televiziya tamaşaçılarımız. Milli mənəvi değerlerimiz Aygün Selin təqdimatında yeniden sizlerle görüşe geldi. Bugünkü mövzumuz bildiğiniz kimi Novruz Bahar Bayramı ile alakadar. Bugünkü konaklarımız, hoş gelmişsiniz, her birinizi salamlayıram. Dünya Azərbaycanların Həmrəyliyinə Dəstək Təşkilatının prezidenti Tofiq Əlizadə, şairə, hərbiçi jurnalist Firuzə Əsədullayeva. Şairə, dəyərli xanəndəmiz, dəfələrlə mənimlə bir çox toplantılarda fəal iştirak elə Ziba xanım Hüseynova. Hoş gəlmişsiniz. Qarabağlı, dəyərli insan, Şahlar baba, hoş gəlmişsiniz. Şahlı. Eləcə də şairə xanımımız, dəyərli ziyalımız, bir çox kitablar müəllifi, Qızıl Qələm mükafatı lauratı, Tükəzban Vəliyeva. Tükəzban Vəliyeva, Vəli qızı. Və eləcə də müğənnimiz, gözəl Tahirə Yusuf qızı. Hər birinizi salamlayıram. Hoş gördük bu gözəl, bahar ətirli, hoş duyğulu Novruzda. Birinci iç növbədə Tofiq müəllim, istəyərdim bu bayrədə tamaşaçılarımızla bu Novruz bayramı haqqında iç sözlərinizi sizlərdən işləyək. Buyurun. Çox sağ olun. Mən bütün Azərbaycan xalqını qarşıdan gələn Novruz bayramı münasibətilə təbrik edirəm. Çünki artıq iki gündən sonra Azərbaycana bahar gəlir, Azərbaycana Novruz gəlir. Bilirsiniz, Novruz bayramı doğrudan da Azərbaycan tarixində önəmli bir yer tutur. Hələ müsəlmançılıq Azərbaycana müsəlman təriqəti, yəni İslam təriqəti gəlməmişdən öncə, Zərdüştlük dövründən və hətta ondan da öncə bu bahar bayramı yeni il bayramı kimi qəbul olunmuşdur. Bugün Novruz bayramı, Novruzun gəlişi, baharın gəlişi təkdə Azərbaycanda deyil, bütün dünyada yaşayan müsəlmanların, bütün dünyada yaşayan türklərin bayramıdır. Mən fürsətdən istifadə edib, bugün yad elli ölkələrdə, qürbətdə yaşayan bütün dünya Azərbaycanlılarını bir münasibətlə təbrik etmək istərdim. Baharın gəlişi artıq torpağın oyanışı deməkdir. Siz təsəvvür edin, həmən baharın gəlişində torpaq oyanır, otlar oyanır, insanlar gülür, insanlar sevilir, hətta insanlarda bir-birlərinə qarşı sevgi, məhəbbət hissləri daha da artır. Tarixi rəvayətlərə görə Novruz bayramı şənliklərində hətta illərlə küsülüyü qalmış, bir-birindən problemləri, ədavətləri olmuş insanlar da barışırlar. Mən bu yaxınlarda Rus telekanallarına bir verilişə baxdım. Rusiyanın ən böyük parodiya ifaçıları, yəni aktyorlarından biri Mikhail Zadornov çox maraqlı bir fikir söylədi. O, Rus xalqına müraciətdə belə bir fikirlə öz cəmləşdirdiyi ideyaları ərziyə gətirərək bunu dedi ki, bilirsiniz mi, ey Rus xalqı, siz elə bilirsiniz, sizin yeni iliniz dekabr ayının 31-dədir, xeyr. Rus xalqının da yeni ili mart ayının 21-dən başlayır. Bilirsiniz, çox qəribədir. Biz örgəşmişdik ki, artıq bütün müsəlman dünyası yeni ili qeyd edir. Yəni, yeni ili mart ayının 21-də qeyd edir. Sən demə, Rusiyanın da, ümumiyyətlə, Rusların da tarixində bu rəqəm önəmli bir yer tutur. Mənə elə gəlir ki, etnoqraflar bu məsələ ilə məşğul olsalar daha yaxşı olar. Çünki bütün mən eşitdiyimə görə Ukraynada da bəzən martın 21-ini yeni il gəlişi kimi qeyd edirlər. Bilirsiniz, bu yeni il Azərbaycanda müsəlman dünyasında yaşamağın da önəmli hadisələrindən biri. Bilirsiniz, torpağın bayaq söylədiyim ki, oyanışıdır. Vətənə məhəbbət sevgisinin oyanışıdır. İnsanların bir-birinə dostluq əlaqələrinin qurulmasıdır. Yəni, bütün dünyada yaşayan insanlar səbirsizliklə, hətta qışı deyil, yazı, yayı görmək istəyir. Biz, bax, bu yayın gəlməsi, yazın gəlməsində fikir verin, hətta ceyranların, cüyürlərin oylaqlara çıxması, otlaqlarda gəzişməsi və insanlarla, hətta heyvanların, bəzən meşədə olan heyvanların da bir-birinə olan o insani münasibətləri
öz əksini tapır. Mən belə başa düşürəm ki, Allah bizə bu yeni ili çox görsün, açığı desək. Yəni, çox istərdim ki, Azərbaycan xalqı durduqca, müsəlman dünyası durduqca, biz həməşə yeni ilimizi, Novruz bayramımızı keçirdək, təntənəli surətdə qeyd edək. Türkiyədə bir çox ölkələrdə buna, bu bayramın adı Nevruz sayılır. Ümumiyyətlə, Nev sözü Avropa dillərində, başqa dillərdə yeni deməkdir. Nevruz, yəni yeni ruzu gələn, təbii ki, otlaqların oyanışı, torpağın oyanışı ruzu deməkdir. Və biz belə düşünürük ki, Novruz bayramında ümumiyyətlə, yazın gəlişi ilə bağlı torpağın oyanışında bütün neymətlərin, bərəkətlərin əmələ gəlməsi və bizim üçün o azüqələrin hazır olması bütün il boyu bizə lazım olur. Əgər yeni ilin gəlişi Novruz bayramı olmasaydı, yəni yaz olmasa, mən elə gəlir ki, insan yaşayışında onun böyük problemlər əmələ gələr. Bax, bu münasibətlə mən bütün dünyada yaşayan insanlarımızı, soydaşlarımızı, bütün Türk dünyasını bu münasibətlə təbrik edirəm. Allah bizə gözəl-gözəl günlər bəxş eləsin, bayramlar bəxş eləsin, problemlərdən Azərbaycan xalqı, bütün dünya xalqı uzaq olsun. Təşəkkür edirəm, sağ olun. Çox sağ olun, Tofiq müəllim. İndi isə mahnıya, musiqiyə ovqatımızı şən etmək üçün mahnıya, musiqiyə söz verək. Buyurun, Ziba xanım, iki mahnı sizdən gəlsin. Mən bizi izləyən, efir qarşısında izləyən, Facebookdan, YouTube-dən və burada əyləşən yoldaşların hamısının Novruz bayram münasibəti ilə təbrik edirəm. Hər birinə uzun ömür, can sağlığı arzulayıram. Və atamı, anamı da salamlayıram. Onların da canı sağ olsun, bayramları mübarək olsun. Biz Aygün xanımla uzun müddət yoldaşlıq eləyirik. Türkiyə qastrol səfərlərimiz çox olubdu. Sivasda, Adana'da bir çox yerlərdə olmuşuq. 11-ci antologiya kitabında da şeirimiz çıxıbdı və mənim orada antoloji kitabda Aygün xanımı həsr elədiyim bu şeiri yazmışdım. Aygün xanımı bir dəfə də bizim ITV kanalında burada çəkilişdə ad gününü keçirtmişdik. Onda mən Aygün xanıma bir şeir yazdım. Aygün xanım, mən o vaxtdan deyirəm, çıxın gedin də, gəlim toyunuzda oxuyum, niyə getmirsiniz? Qoy ömür yolların nura boyansın. Gözəl şairə bacım Aygün Hüseynova ad günü münasibəti ilə yazdığım şeirdir. Üzünü nurladan isməti nardır. Ömrün çiçək açan güllü bahardır. Adında ay sözü, gün sözü vardır. Sən ayın günəşin özü sən ay gün. İlahi eşqi ilə döyünür qəlbin, səni hifz eləsin, qorusun Rəbbim. Sevgi məhəbbət də çağırayır qəlbin, qaynar bulaqların gözü sən ay gün. Qoy ömür yolların nura boyansın, gəlinlik çırağın alalvan yansın. Sevinçlə, fərəhlə ömrün uzansın, keçib bağlayasan yüzü sən ay gün.
sındırmışsın. Gelip yolum tutturmuşsun, gelip yolum tutturmuşsun. Nece yedim yola Nergis, nece yedim yola Nergis. Can Nergis, can Nergis, ay Nergis, can Nergis. Can sana kurban Nergis, ben sana kurban Nergis. Ziba xanım, xanəndəmiz, Şairə xanım, bu gözəl təbrikə görə, işinizə görə yenidən sizə bir daha minnətdaram. Dəyər verdiyinizə görə çox sağ olun. Çox dəyərli bir xanımsınız doğrudan da. İndi isə hər birinizin icazənizlə bizim dəyərli evin deyə böyüksüz olmasın deyə dəyərli Qarabağlı Şuşalı Şahlar Baba sizə verir. Buyurun. Əvvəlcə hər birinizi ürəkdən salamlayıram. Bu əziz gün münasibəti ilə bu böyük xalqımızı, bu gözəllik sevən xalqımızı, vətəni sevən xalqımızı, torpağını sevən xalqımızı ürəkdən təbrik edirəm bugünkü gün münasibəti ilə. Tok müəllim dedi bu bayram haqqında, bu gözəl gün haqqında. Mənim baxmayaraq indi yaşım çoxdur. Belə günlərdə elə bil ki, insan yaşından asılı olmayaraq cavanlaşır. İlimiz kimi, baharımız ilə bahar gəlib, vətəni, torpağı cavanlaşdıran, yaşıllaşdıran, gülçəyə bəliyən kimi elə bil insanın qəlbi də cavanlaşır. Mənim xəyalıma gəlir Qarabağdakı, hətta o biri ağır müharibə illərinə baxmayaraq, xalqımızın çox belə nikbinliklə, yüksək ruhla bu bayramı necə qarşılayıb, necə yola salmağı. Nə deyim, hamı bu bayramın əsil qismətini, nisbətini, dəyərini bilir. Ona görə də çox danışmayacağım. Ürəkdən bircə şey arzulayıram. Günə gün olsun Aygün xanım. Sənin bu studiyanı pütöylükdə götürək gedək Qarabağımıza. İnşallah. Orada böyük ürəklə bütöy Azərbaycanımızın o gözəl gülşəndə daha təmtaraqlı qeyd edək. Bir daha hamınızı ürəkdən təbrik edirəm. Çox sağ olun bu dəyərli fikirlərinizə görə. Doğrudan da inşallah bizim bu Novruz ilimiz bizlərə də nəsib olsun. Tonqallarımız Qarabağımızda, Şuşamızda 20% işğal olunmuş torpaqlarımızda qeyd olunacaq. Həmişə söylədiyim kimi torpaqdan pay olmaz. Bunu həmişə bilmək lazımdır, torpaqdan pay olmaz. İnşallah şahlar bu arzularımız gerçək olacaq və sənətə, şeirə söz ayıraq. Bizim dəyərli şairə xanımımız Tükəzban Vəli qızı. Tükəzban xanım, siz Novruzu necə qeyd edirsiniz? Bizdə, misal üçün, ailədə, yəni hər biz bilirsiniz, başda mənim valideynim, başımızın, hər birimizin tacı olan atamız, Novruz ili həmişə bizdə yeni il kimi qeyd olunur. Bax, siz Gəzban xanım, bu barədə danışıb istərdim ki, yəqin ki, bir şairə xanım kimi Novruz haqqında bir şeiriniz olmamış olmaz. Buyurun. Çox sağ olun, Aygün xanım. Mən öz sözlərimi şeirimlə demək istəyirəm. Bizim elin adətidir, axar suya edər dua. Çərşənbədir, tutaq dilək, səsimizi eşit. Xuda yerdən göyə gedər dua. Bu çərşənbə əsir külək,
yeldən, oddan, sudan deyək. Səməni tək, yaşıl yeyək, çox yaraşır bu bizlərə, yerdən göyə gedər dua. Bugün Novruz bayramıdır, ayla günəş tən yarıdır. Bağlı vətən yollarıdır, ümit qalıbdır Allaha, yerdən göyə gedər dua. Bir arzum var, çat dadıma. Biz qovuşaq Qarabağa, tonqalları çataq orada. Səsimizi eşit Xuda, yerdən göyə gedər dua. Yaralıyam, ofçuyam, sənə bağlı yolçuyam. Məhəbbətim bir sına silah, eşkində talançıyam. Buna qalıb qaynaram, səfasından doymaram. Şeir sənət vurğunu qələm yerə qoymaram. Şeir sənət bir bahar, şəlalə tək hey axar. Üfüklərdən nur baxar, o yerlərdən doymaram. Çox sağ olun bu dəyərli şeirinizə görə. Əlbəttə ki, indi bizə bu studiyanı verən dəyərli ITV1 kanalının rəhbəri Məleykə Göyçəliyə minnətdarıq ki, o bizə bu şəraiti yaradıb. Hər birinizin sizinlə indi Məleykə xanımı studiyamıza dəvət edir. Buyurun Məleykə xanım. Axşamınız xeyir olsun. Hörmətli izləyicilər, hörmətli qonaqlar, hörmətli Aygün xanım, gözəl bayram yəni proqramı hazırlayıbsınız. Bayaq canlı-canlı olaraq oradan tamaşa eləyirdim. Veriş çox xoşuma gəldi və qərara aldım ki, yəni sənin bu milli mənəvi dəyərli verişin öndə olduğuna görə ITV kanalında yəni çox saylı izləyicilərimizin, böyük kollektivimizin tərəfindən, öz adımızdan, mənim adımdan, sizlərin adından Aygün xanım bu gözəl proqramı yəni yüksək səviyyədə apardığına görə, fəaliyyətindəki göstərdiyi uğurlara görə bizim tərəfimizdən fəxri diplomla mükafatlandırılırsan. Bayram hədiyyəsidir. Çox sağ olun. Bir daha qonaqlarınızı da təbrik edirəm. Bu bayram münasibətilə hər birinizi öpürəm, bağırma basıram. Və bütün Azərbaycan xalqını, eləcə də dövlət başçımız başda olmaqla, Mehriban xanım başda olmaqla, Prezident Heydər Əliyev başda olmaqla, onların ailəsini, eləcə də bütün Azərbaycanlılarımızı, Türk dünyasını Noruz bayramı münasibəti ilə təbrik edirəm. Gözəl ruzu bərəkətlər arzulayıram hər birinizin stolunuza, yəni süfrənizə. Bu qədər. Birinci onu dedim. İlham Əliyev dedim. Demişim, kəsəcək olsun. İlham Əliyev demişim. Dövlət başçımız İlham Əliyev və onun xanımı, möhtərəm prezidentimizin xanımı Mehriban Əliyeva, eləcə də onun ailəsi və eləcə də bütün Azərbaycan xalqının Noruz bayramını, qarşıdan gələn Noruz bayramını təbrik edirəm. Hər kəsə bol-bol ruzi bərəkət arzulayıram. Bütün Türk dünyasının qarşıdan gələn Noruz bayramını təbrik edirəm. Eləcə də siz qonaqların, bizim. Məlikə xanım, çox sağ olun, bizə həmişə dəyər verirsiniz. Əlbəttə, layihə rəhbərlərini həmişə qiymətləndirirsiniz, dəyərində mükafatlandırırsınız. Hər birinizin icazənizlə, izninizlə mən də sizə bu Quran-ı Kərimi, sizə eləcə göz mıncığını gətirdiyim Kərbəladan sizə hədiyə edirəm. Allah Taala ITV bir kanalını olmaqla rəhbərini sizi, bizim gözəl o da rejissorumuz var. Seyidimizi, mən həmişə onu seyidimiz deyib, özüm gözəl seyidimiz, gözəl rejissorumuz, onu da təbrik edirəm, bəli Cəlil müəllimi. Və çox sağ olun. Bugün sizlər sağ olun ki, bizə belə bu şərəti yaradırsınız. Siz də var olun, çox sağ olun, dəyər verdiyinizə görə minnətdarım. Buyurun. Əlbəttə ki, bu xoş sözlərdən, bu gözəl, yəni fəxri diplomdan sonra bir musiqi ovqatı. Buyurun. Gözəl bizim müğənnimiz Tahira xanım, söz sizə.
Olsun Aygün Hanım, size güzel bir toy arzuluyorum bu bahar bayramı ərəfəsinde. İnşallah o gün olsa elisin toyunuza yaxşı ve bütün Azerbaycanımızın Noruz bayramını təbrik edirəm. Qonaqlarımız da sağ olsun. Məlikə Hanım, bizim güzel rəhbərimiz, bizim rejissorumuz Cəlli de çok sağ olsun deyirəm. Var olasınız. Minnettarım, çok sağ olun Tahirə Hanım. Bu güzel arzulara göre, bu güzel mahnıya göre çok sağ olun, çok değerlisiniz. İndi isə hər birinizə icazənizlə bizim gözəl Ziyalı xanımımız, bayaq söylədiyim kimi hərbiçi jurnalist, həm də şairə Firuzə xanım, sizə söz verəm. Buyurun. Çox sağ olun. Dəyərli Aygün xanım, bizim hamımıza dəyər verib öz verilişinizə çağırdığınıza görə sizə
Çox sağ ol deyirəm. Şahlar baba bayaq Şuşadan adət və ənənələrindən danışdı Novruz bayramının. Mənim də uşaqlıq anlarım gözümün qabağına gəldi. Haradasa 7-8, 9-10-cu 10 yaşlarım gözümün qabağına gəldi. Həqiqətən o vaxtı Novruz bayramı qadağan olunmuşdu. İcazə vermirdilər keçirməyə. Amma bütün evlərdə icazə verdilər, vermədilər, hamı Novruz bayramı keçirdirdi. Yadımdadır, evlər deməli, əhəng, o vaxt əhəng idi də, əhənglə ağardılar, tərtəmiz təmizlənər, yorğan döşək, bayra çalınar. Və biz səbirsizliklə gözləyirdik ki, biz təzə paltar yiyəcəyik. Hamısı təzə paltar yeyirdi. Çitdən də olsa təzə paltar yeyirdilər. Və bayram plovunu, hesab elə ki, hər evdə plov pişir, hər evdə bayram şirniyyatı olur. Bayram plovunu qonşulara, qohumlara, hamısını xonçalarda aparırdıq. Və eyni zamanda orada da xonçalarla qaydırdıq da, baxmayaraq ki, hər evdə olduğuna görə. Deməli, Aygün xanım, çox danışmağa doğrudan da, Novruz bayramı, bahar bayramıdır, yaz bayramıdır, torpağın oyanması bayramıdır və xoşbaxtlıq bayramıdır, sevinc bayramıdır. Mən burada oturan həmkarlarımızı, sizi, Mələkə xanımı və bütün türk dünyasının insanlarını Novruz bayramı münasibətlə təbrik edirəm. Eyni zamanda biz bu dəqiqə oturub burada şənlik edirik. Bizim balalarımız, bizim əskərlərimiz düşməndə, düşmənlə səngərlərdə, qarlı dağlarda düşmənlə üz-üzədir. Onların da hamısının, həm şəhid ailələrinin, həm deməli qazilərin, həm də bizim o səngərlərdə bizi qoruyan, düşmənlə üz-üzə durub, ölümü gözlərinin alını alan və bizi qoruyan əskərlərimizin də bahar bayramını, Novruz bayramını təbrik edirəm. Bir şey əlavə eləmək istəyirəm. Təbii ki, Firuzə xanım bu barədə danışdı. Deməli, Sovetlər Birliyi vaxtında Aygün xanım Novruz bayramı, Nevruz bayramının keçirilməsi bir qadağa idi. Amma buna baxmayaraq, doğrudan da bütün evlərdə gizlin də olsa bu bayram keçirilirdi. Yəni, əyani də keçirilirdi. Düzdür, rəsmi olaraq qadağan olunmamışdı. Amma rayonlarda Şahlar Baba, yadınıza gəlirsə Novruz bayramları keçirilərdi. Mən indi stolun üstündə olan bu neymətlərə baxdım, Aygün xanım. Bunların şəkər bura, paxlava və qoğalla, bunun hamısının etnoqraflar daha yaxşı bilir. Onların mənaları var. Çox böyük mənaları var. Ayla bağlı, günlə bağlı mənaları var. Və məlumat üçün söyləyim ki, 1967-ci ildə, Allah rəhmət eləsin, Mərkəzi Komitənin o vaxt katib olan Şixəli Qurbanov tərəfindən bir ideya ortalığa atıldı ki, və Azərbaycanda Novruz bayramı keçirilsin. Mən o kadrlara baxdım arxiv sənədlərində. İlk Azərbaycanın bahar qızı, məhz bir aktrisa, indi də sağdı, Allah ona can sağ versin, Səfurə İbrahimova adlı bir xanımdır. Gənc tamaşaçılar üçün aktrisası olub. Bax, o atın faytonda onunla bərabər olan gənclər, gözəl-gözəl milli paltarda, daha doğrusu qadağalar vardı o vaxt milli paltarda, yəni gəlinlərin geyilməsi. Bax, o vaxt, düzdür, mənim yadıma gəlmir, mən orada bəlkə də uşaqdım. Amma ondan sonra, səhv eləmirəmsə, qadağalar oldu. Azərbaycan özünün müstəqilliyini elan eləyəndən sonra artıq görün neçə ildir? Artıq 28-30 ilə yaxındır ki, biz hər il Novruz bayramını qeyd edirik. Mən elə başa düşürəm ki, Azərbaycan durduqca bu bayramımız bizdən əsirgəməyəcək. Və bütün dünyada olan Azərbaycanlar, bütün Türk dünyası doğrudan da bu bayramı səbirsizliklə gözləyir. Bax, bu səmənini görürsünüzmü? Bu qış vaxtı əmələ gəlmir. Buğdadan əmələ gəlmişdir. Bu ot o deməkdir ki, ruzu bərəkət olacaq. Mən xalqımıza başının üstündə olan bütün buludların çəkilməsini arzulayıram. Şahlar baba Qarabağdan danışdı. Qarabağ baba Azərbaycanın hər yerində və bütün dünyada olan müsəlmanlar, türklər bu bayramı qeyd edir bir Qarabağdan başqa. Bugün Qarabağ o bayramı qeyd edəmir. Çünki torpaq o torpaq olsa da üstündə gəzən insanlar artıq düşmənlərimizdir. Ona görə o torpaq bizi gözləyir. Və o torpaq özü də mənə elə gəlir ki, orada səməni də bitməyəcək. Gözləyir öz sahibini ki, rəşadətli bizim ordumuzun öndə getməsi ilə biz o torpaqları işğaldan azad edib. Hələ başqa torpaqlarımız da var bizim. Bizim Qərbi Azərbaycanda torpaqlarımız qalıb, Göyçədə torpaq. Bax, o torpaqların alması arzusu ilə mən həmişə yaşamışam. Çünki biz böyük bir xalqıq, qüdrətli bir xalqıq, istedadlı bir xalqıq, dünya şöhrətli insanlarımız olan bir xalqıq.
bizim çatışmayan cəhətlərimiz çoxdur. Amma Allah bizim qəlbimizdən biraz bizlərin bəzilərimizə məxsus olmayan o paxıllıq hisslərini götürsün. Götürsün, biz unutqanlığımızı götürək, bir-birimizə dayaq olaq, bir-birimizi sevək, hörmət eləyək, bir-birimizin gələcəyi haqqında düşünək, yeni nəslin milli mənəvi dəyərlərimizə söykənməsi haqqında düşünək. Mən ona gəlir ki, bizim gələcəyimiz onda çox yaxşı olacaq. Mən bütün xalqımızı bayaq söylədiyimiz kimi bu münasibətlə təbrik etmək istəyirəm və onlara bol bol, bol ruzu arzulayıram. Sağ olun. Tofiq müəllimin sözünə qüvvət, bircə cümlə ilə deyəcəyim. Tofiq müəllimin sözünə qüvvət. Tofiq müəllim yadınızdadırsa, o Safura İbrahimovun bahar qızı olduğu ildə, o Şəhli Qurbanovun Novruz bayramını elan etdiyi 67-ci ildə ilk dəfə Qız Qalasının başında tonqal qaldırılıb. Böyük bir tonqal qaldırılıb. Bəli, fikirlər çoxdur. Yəni yenə də o bizdə şükürlər olsun ki, o Novruz abu havası bizim hər bir evimizdə var, bilirsiniz. Tofiq müəllim Xonçamızdan danışdı. Doğrudan da bilmirəm qadağalar olanda, olmayanda hər bir evdə bilirsiniz ki, evdə şəkər bura, paxlava bişir və bu gördüyünüz doğrudan da Xonçada mən buradan da anamın əllərindən öpürəm. Hər bir analara can sağlığı verirəm. Can sağlığı arzulam. Dünyasını dəyişənlərin də məkanları cənnət olsun. Anam başda olmaqla, yəni bizim də evdə bişən eləcə də gəlinimizə də çox sağ ol deyirəm ki, onun mübarək əlləri ilə bu şəkər bura qoğal bişirildi. Evimizə hər bir kəsə ruzusu bol olsun, dəyərli olsun, düşərli olsun. Və mahnılarda dediyimiz kimi hər bir subay qızlarımız var, elçi gözləyən yəni qızlarımız var, evlənən oğlanlarımız var, torpaqlarımız var işğal olunan, ruzulu, bərəkətli, gözəl günlər arzulayır. Bu il yeni ildir, bilirsiniz. Yeni il hər birimizə düşəri il olsun. Tofiq müəllim, gözəl fikirləriniz var. Çox sağ olun. Bəlkə Ziba xanım, yenidə bir mahnı dinləyək sizdən. Buyurun, söz sizindir. Aygün xanım, istəyirəm, mən oxumazdan əvvəl bir şeyi qeyd edəyəm. Deməli, Novruz bayramı müəllim qeyd elədi ki, 53 il bundan əvvəl olub da 67-ci ildə. Ancaq mən belə deməzdim, 53 il yox, mən elə bilirəm ki, 1000 illərdir ki, bizim bu tarixi adət ənənələrimizdir, Novruz bayramı. Mənim babamın da adı bayramdır. Deməli, bayram babam da Göyüş kişinin oğludur. Dəli Kür kinosunda baxmışsınız yəqin ki, Novruz bayramı necə keçirdilər o kinoda. Bəli, o mənim elə demək olar ki, kökümüzdür bizim. Göyüş mənim atamın babasıdır və babamın da adı bayramdır. Və mənim qızım da təsadüfən elə 22 mart bayram günündə doğulubdur. Mənim uşaqlıq xatirələrimdə yadımdadır ki, 88-ci ildə mən getmişdim Şuşaya, ilk dəfə ermənilər bizimlə bazarda davamız onda başladı. 88-ci ildə mən musiqi məktəbində oxuyanda orada ermənilər bizimlə, azərbaycanlarla bir-birinə kartof soğan atırdılar bir-birinə. Dava siftdə 88-ci ildə başladı. Sonra 90-cı ildə təsadüf elədi. 90-cı ildə 20 yanvar hadisəsi baş verdi. O 90-cı ildə. Və mən də elə 1990-cı ildə ailə həyəti qurdum. 92-ci ilin 22 martda mənim qızım dünyaya gəldi. Mənim qızım dünyaya gəlməmişdən əvvəl 26 fevral Xocalı faciəsi baş verdi. Mən onda üzr istəyirəm hər birinizdən. Gəlmişdim, deməli Qazağa köçmüşdüm, ailə həyatı qurmuşdum. Oradan gəlmişdim öz kəndimizə. Nənəm rəhmətli gördüm, özünü döyə-döyə gəlir ki, vay bala, bir aydan sonra gəlmişsən, bayram olacaq burada. Deyirlər, Xocalı alınıb, işğal olunubdur. Bəs bizim bayramlarımız, sən də bu vəziyyətdə gəlmişsən, necə olacaq bizim üçün? Onda biz hazırlaşırdıq, mənim uşaq qardaşlarım zadlar uzun belə qarğı götürürdülər, qarğının başına torba tikirdilər, qapılara papaq atlıya gedirdilər. Hamı hazırlaşırdı ki, görən nə eləyək bayramda, filan yumurtanı döyüşdürəcəyik, filan işi görəcəyik, torba atacaq. Bu bizim tarixi ənələrimizdir, yüzillərlə gəlibdir. İndi də icazənizlə yeganə qızımın ilk baharın 22 günü dünyaya gəldiyinə görə onun adına oxuduğum bir mahnını oxumaq istəyirəm. Həm də təbrik eləyim də qızımı İstanbuldadır, uzaqdadır. Sağ olun, təbrik eləyirəm. Thank you.
Təşəkkür edirəm, çox sağ olun. Hər biriniz bilirsiniz ki, adət-ənələrimizdən danışdıq. Novruz bayramında biz de uşaq için bilirsiniz, gözləmişik həmişə valideynlərimizdən ki, yeni paltarlar versinlər bizə, hədiyələr alsınlar. Bax, mən də sizə öz adımdan dəyər verib bugünkü gündə yanımda olduğunuza görə sizə hər birinizə yenə minnətdaram və öz adımdan sizlərə hər birinizə yeni arzularla bərabər, yəni bu irisə düşərik olmaq, hər birinizə sizə Allah Taala gözdən, nəzərdən buyurun, Tofiq müəllim, sizdən başlayaq. Hər birinizə buyurun. Buyurun, götürün. Ziba xanım sizinki və Tayra xanım. Və istəyirəm ki, hər biriniz Allah Taala gözdən, nəzərdən hər birinizi qorusun, saxlasın və bu inşallah bu Kərbəladan gələn bir göz mıncığıdır. Müqəddəs bir yerdən gəlib. Bu da inşallah bizim seyidimizin hədiyəsidir. Quran-ı Kərimdir. Seyidimizin də hədiyəsi öz göz mıncığı ilə buyursun inşallah. Və Allah Taala sizlərin hər birisi, yenə deyirəm, evinizə xoş ovqat, ruzu bərəkət. Tayra xanım, sizdən bəlkə yeni bir mahnı ovqat buyurun. Gülüm yemeye ağarmasın Kubanın ağarmasın A gülüm yemeye ağarmasın Yarım gelene kalıp Yaramın sağalmasın Sevirem sen ben yar Sen ben yar Sen ben yar yar Aman aman sevirem yar Sen ben yar Sen ben Gözəl mahnıya görə sizlərə daha çox dərin təşəkkürümü bildirirəm. Bizim otlar yurdumuzun hər bir diyarı gözəldir, hər bir gülşəsi. Amma bu təsadüfi oldu. Bilirsiniz ki, mənim də Qubalı qızıyam. Bu yerinə düşdü. Buradan da Qubalıları salamlayıram.
Çox sağ olun dəyərə görə. Doğrudan da cənnət məkan olan Qubamıza, hər bir köşəyimizə salamlarımızı göndəririk. Ziba xanım, bugün bayram abu havasıdır bilirsiniz də. Bəlkə sizdən də bir mahnı görürüz. Nədir məsləhət? Buyurun. Bugün xanım, onu qeyd eləmək istəyirəm ki, ilk öncə bundan əvvəl oxuduğum o yeganə qızın mahnısı sözləri də özümə məxsusdur, bəstəsi də özümündür. Aranjman da bizim Masallı rayonundan olan Rövşən Məmmədliyə aiddir. Təşəkkürlərim. İndi isə Nazlana mahnısı ilə. Bizdən ayağı kəsən gözəl, bizdən ayağı kəsən gözəl. Dur gəl nazlana nazlana, bala nazlana nazlana. Aşığından kəsən gözəl, aşığından kəsən gözəl. Dur gəl nazlana nazlana, bala nazlana nazlana. Sən gəl nazlana nazlana, dur gəl nazlana nazlana. Canım nazlana nazlana, canım nazlana nazlana. Sən gəl nazlana. Gel nazlana nazlana, canım nazlana nazlana, canım nazlana nazlana. Mən sənin qədrini biləm, səsi çətin deyib gülləm. Mən sənin qədrini biləm, səsi çətin deyib gülləm. Sən gəlməsən özüm gələm. Sən gəlməsən özüm gələm. Dur gəl nazlana nazlana, bala nazlana nazlana. Sən gəl nazlana nazlana, dur gəl nazlana nazlana. Canım nazlana nazlana, canım nazlana nazlana. Aşık söhbət səssiz olmaz, gözəl gəlin nasız olmaz. Aşık söhbət səssiz olmaz, gözəl gəlin nasız olmaz. Dost arası sözsüz olmaz. Dost arası sözsüz olmaz. Dur gəl nazlana nazlana, bala nazlana nazlana. Sən gəl nazlana nazlana, dur gəl nazlana nazlana. Canım nazlana nazlana, canım nazlana nazlana. Sən gəl nazlana nazlana, dur gəl nazlana nazlana. Canım nazlana nazlana, canım nazlana nazlana. Boynuca belinincə, de kim sever səni məncə. Boynuca belinincə, de kim sever səni məncə. Sən qurbandan küsmə becə. Sən qurbandan küsmə becə. Dur gəl nazlana nazlana, bala nazlana nazlana. Sən gəl nazlana nazlana, dur gəl nazlana nazlana. Xanım nazlana nazlana, canım nazlana nazlana. Sən gəl nazlana nazlana, dur gəl nazlana nazlana. Xanım nazlana nazlana, canım nazlana nazlana.
Doğrudan da güzel bir abu hava bəxş elədiniz Ziba xanım. Dəyərində verdiniz. Güzel bir xalq mahnılarımızı ifa edirsiniz. Doğrudan bu güzel ifanız da qardaş Türkiyəmizə yüksək səviyyədə qeyd olunmuşdu. Və qardaş Türkiyəmiz dediyincə bu bayramda mən də öz adımdan burada ATV1 kanalının adına dünya Azərbaycanlarını eləcə də canımız, qanımız bir olan, dinimiz, imamımız bir olan qardaş Türkiyəmizin hər bir bölgəsində yaşayan qardaşlarımızı, bacılarımızı təbrik edirəm. İraqda yaşayan Türkmen eli dostlarımızı bayram münasibəti ilə təbrik edirəm. Azərbaycanımızın ayrılmaz bir hissəsi olan Naxçıvan Muxtar Respublikasında yaşayan bütün soydaşlarımızı, Azərbaycanlarımızı təbrik edirəm. Və məni tanıyan, hər bir, bilirsiniz, gəzdiyim hər bir diyarda, Dərbənddə, Tiflisdə, bütün diyarlarda yaşayan, yaradan hacı və hacı xanımlarımızı təbrik edirəm bayramlarını. Və Tofiq müəllim, son olmasın bu il xoş qədəmli gəlişi ilə torpağımıza, elimizə, obamıza bir sülh ili kimi olsun. Yəni bu ilimiz dəyərində. Buradan cənab İlham Əliyev prezidentimizi, vitse prezidentimiz Mehriban xan Əliyevə başda olmaqla Azərbaycanda bugün biz bu şərtdə, yəni olmasaydı biz bugün burada yaşayıb yaradıb bu verişi çəkə edə bilməzdik. Və onlara da dərin təşəkkürüm bildirirəm. Bayramlarını təbrik edirəm. Və Tofiq müəllim, son olmasın, buyurun. Mən Azərbaycan xalqına bol-bol ruzu arzulayıram. Daha çox günəş arzulayıram. Və çox istərdim ki, gələn il bu vaxtı Azərbaycanın bütövlüyünü görək. Torpaqlarımızı işğaldan azad edək. Və bizim əlimizdən bu sahədə nə gəlirsə, mən şəxsən etməyə hazıram. Qoy Azərbaycan durduqca üç rəngli bayrağımız ucalansın. Bizim üç rəngli bayrağımız həmişə başımızın üstündə dalğalansın. Ruzumuz, bərəkətimiz çox olsun. Azərbaycan xalqı var olsun. Bugün dünyada 63 milyona yaxın Azərbaycanlılar yaşayır. Azərbaycan türkləri yaşayır. Harada yaşamasından asılı olmayaraq, necə yaşamasından asılı olmayaraq, hamımızın bir vətəni var. Bir doğma diyarımız var, o da Azərbaycandır. Gəlin, bütün dünyada yaşayan Azərbaycanlılar, doğma vətənimizi, torpağımızı ürəkdən sevək. Mən hamınıza ruzu bərəkət və əsas odur ki, can sağlığı arzulamaq istərdim. Hacı xanım, Aygün xanım, gün o gün olsun ki, tezliklə sizin toyunuz olsun və Şahlar baba ilə mən qabağda gedəcəyəm və əlində xonça birlikdə oynayacaq. Bu bir, mən də öz adımdan sizin hamınızı təbrik edirəm bir daha və Türk xalqını təbrik edirəm və sizin evinizə ruzi, bərəkət, saadət, xoşbaxtlıq, can sağlığı, uzun ömür arzulayıram. Mən də Azərbaycan xalqımı təbrik edirəm. Yeni ilə qədəm qoyur. Gözəl, gözəlliklər qismət olsun. Elə bir ki, torpaqlarımız birləşsin. Parçalanmış torpaqlarımız birləşsin. Biz də o heç vaxt həsrət çəkməyək o torpaqlara, o vətənimizə. İnşallah bu ildən çox şey gözləyirik. Allah qoysa bu elə bir arzularımız yerinə yetər inşallah. Ulu Tanrımızdan ən böyük diləyimiz həm arzusunu bildirir. Torpaqlarımızın bütövləşməyi. Xüsusilə bəlkə də burada cavanlar var, gediblər, görməyiblər. Ayaqyalın baş açıq gəzdiyim Şuşamızdan ötürüb sad ölürəm. Mənim şeirlərimin birində belə bir misralar da var, Tox müəllim eşidibdi. Həyatda hərəni bir şərt yaşadır, məni isə dərd yaşadır, bu günə qədər. Bu dərd torpaq dərdidir, həsrət dərdidir. Gün o gün olsun, dünyada bu xalqın taleyinə bir də həsrət yazılmasın. İnşallah, inşallah. Allah balalarımızın, nəvələrimizin xüsusilə, nəticələrimizin xatirinə bu ağrını, acını, bu bəlanı bizim torpağımızın, xalqımızın üstündən götürsün. İnşallah.
Mən də Azərbaycan xalqının bir nümayəndəsi kimi bütün Azərbaycan, dünya Azərbaycanların hamısını Novruz bayramı münasibətilə təbrik edirəm. Türk qardaşlarımızı, Türk bacılarımızı, Türkiyədə yaşayan dostlarımın hamısını salamlayıram. Onların bayramları mübarək olsun deyirəm. Biz izləyən tamaşaçıların da bayramı mübarək olsun. Və bizim əziyyətimizi çəkən bu ITV kanalının başçısı deyək də, buranın sahibəsi Mələkə xanım Əsəd Mələkə xanıma təşəkkür edirəm və əziyyətimizi çəkən rejissorumuz Mircəlal bəyə öz təşəkkür və minnətdarlığımı bildirirəm. Onların bayramları mübarək olsun. Həmişə çalçağırlı, gözəl verilişləriniz bol olsun. Aygün xanım, sizin də verilişlərinizə uğurlar arzulayıram. Axarlı, baxarlı olsun. Gözəl, rəngarəng. Sizdən eşitmək istəyirəm ki, Şuşa alındı, Qarabağımız azad oldu işğaldan və biz də gözəl şən nəğmələrimizlə o obalarımızda konsertlərimizi verək, oxuyaq, şeirlərimizi deyək. İnşallah. Aygün xanım, çox sağ ol. Axırıncı yox, axırıncı olsun verilişlərin. Bütün təbriklər deyildi. Mənə elə gəlir ki, artıq nəyəsə bir şərhə ehtiyac yoxdur. Mən sözümü gözəl bir musiqi ilə deyəcəm, yaşa Azərbaycanım. Bəli, və bütün Türk dünyasının bayramını təbrik edirəm. Bizim masamızda iki dənə gözəl bayrağımız var, al bayrağımız, üç rəngli bayrağımız. Deməli, bir millət, iki dövlət, Azərbaycan, Türkiyə. Eşq olsun Türk dünyasına. Sizə dərin təşəkkürümü bildirirəm bu gözəl arzular üçün. Firuzə xanım, xeyr dua üçün çox sağ olun. Şahlar baba, Tofiq müəllim, hər birinizə, Şəzban xanım, Ziba xanım, Tayra xanım və Mələkə xanım burada bizə dəyər verən, əlbəttə ki, iki dövlət, bir millət, qardaş Türkiyə, Azərbaycan bayraqları inşallah Qarabağda, Şuşamızda, Kərbəcərdə, Füzulidə, Ağdamda, Laçında, bu 20% torpaqlarımızda bu bayraqlarımız öndə olacaq. Yaşa Türkiyə, yaşa Azərbaycanım. Bir daha bayramımız mübarək olsun. Evinizə ruzu bərəkət, xeyr dualı, can sağlığına bir yer. Buyurun Tayra xanım, söz yenə də sizindir. Bəli, əziz dəyərli televiziya tamaşaçılarımız, bu son olmasın. Bu gözəl saatda, vaxtda sizlərlə, xoş ovqatla, sizə xoş ovqat bəxş etdisə də nə gözəl bizə. Gedirik yenidən sizlərlə yeni ildə yeni görüşmək amalıyıq. Sağ olun, var olun. Oh,
Yaşa Azerbaycan, yaşa, yaşa, yaşa Azerbaycan.